Salam, Real İntervi efirdədim. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin 100 illiyi bir daha qeyd edirik və hər zaman qeyd edəcəyik ki, əslində Azərbaycan xalqının, özünü dərk prosesinin 100 illiyidir. Və bu 100 il çox kəskin, mürəkkəb, ziddiyyətli, eyni zamanda şərəfli məqamlarla yadda qalıb. 1992-93-cü illər Azərbaycanda baş verən hadisələr, xaos, anarxiya, şübhəsiz ki, ölkəni tamamilə idarə etməz bir vəziyyətə gətirib çıxartmışdı. Və həmin dövrdə Heydər Əliyev o zaman Naxçıvan Ali Sovetinin sədri vəzifəsində çalışırdı. Amma şübhəsiz ki, Heydər Əliyevin fəaliyyətində maneələr də var idi. O dövrkü rəhbərliyi AXC Müsavat Cütlüyü tərəfindən. Və əslində 1992-ci ildə nə baş verdi? 92-93-cü illərin bir mənzərəsinə yenidən boylanmalıyıq. Çünki o bir il Azərbaycanı neçə il geriyə saldı. Millət vəkili Fəzail Ağamalı bütün bu proseslərin şahidi olub. Heydər Əliyevin Naxçıvan dövrü, daha sonra yenidən siyasi hakimiyyətə qayıtması və belə deyək, simvolik müstəqilliyi həqiqi müstəqilliyə çevirməsi. Fəzail müəllim, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Fəzail müəllim, 92-ci il əslində bir qığılcım yarandı ki, Heydər Əliyev hakimiyyətə gəlsin. Və kadrlar da var, müraciətlər də olurdu. Amma şübhəsiz ki, o dövrkü rəhbərlik hakimiyyəti silah yolu ilə keçirmiş AXC Müsavat Cütlüyü buna imkan vermədi. Ki, yəni, meydana bizə verin, biz bacaracaq. Amma bir neçə aydan sonra bütün bu prosesləri sözünüz şahidi oldunuz ki, nələr baş verdi. Niyə qoymurdular Heydər Əliyev gəlsin Naxçıvan Ali Sovetindən və hansı maneələri törədirdilər Fəzail müəllim? Əslində, Heydər Əliyev fenomeni o zaman cəmiyyətdə iki istiqamətdən xüsus olaraq qabarıq göstərirdi. Heydər Əliyev amilinə böyük qısqanclıq, bu amildən son dərəcə ehtiyatlılıq. Biri Ayaz Mütəllibov onun komandası idi. Birbaşa Moskvaya bağlı olan komanda. İkincisi isə hakimiyyət uğrunda ölüm-dirim mübarizəsinə hazır olan Azərbaycan Xalq Cəbhəsi. Sonradan müsavat deyilən bir cütlük yarandı. Bu iki qüvvə Heydər Əliyev fenomenindən kifayət qədər çəkinirdilər, ehtiyat edirdilər və hər biri öz imkanları daxilində Heydər Əliyevi təzyiq etməyə çalışırdılar. Hətta Heydər Əliyev Moskvadan o çətin vəziyyətdə Bakıya gələn zaman onun Bakıda yaşamasına belə imkan verilmədi. Ayaz Mütəllibovun şəxsi təşəbbüsü ilə o Bakıdan Naxçıvana demək mümkünsə sürgün edildi. İmkan verilmədi ki, Bakıda yaşasın. Və Ayaz Mütəllibov ondan çox çəkinirdi ki, Heydər Əliyev cəmiyyətdə çox böyük nüfuz sahibidir. Onun Bakıda qalması, Bakıda yaşaması onun hakimiyyəti üçün çox böyük təhlükə törədə bilər. Ayaz Mütəllibovun 1992-ci ilin martında xalqın böyük qəzəbi və təzyiqi ilə istifaya gedəndən sonra təbii ki, hədəfdə dayanan və hakimiyyətə gəlməyi qarşına məqsəd qoyan Azərbaycan Xalq Cəbhəsi yaranmış olan situasiyadan çox bacarıqla istifadə etməyə çalışdı. Və mən deyərdim ki, buna da müəyyən dərəcədə nail oldu. Və 92-ci ilin iyun seçkilərində, prezident seçkiləri gözlənilirdi iyun ayında və Heydər Əliyevin yaş sənzini qoydular və bu yaş sənzinə görə Heydər Əliyevin prezident seçkilərində iştirakına mani oldular. Amma çox gülməli idi. Bugün Amerika Birləşmiş Ştatlarının özündə də yaş sənzi yoxdur. Bəli. Buna, deməli, bunun əsas müəllifi Azərbaycan Xalq Cəbhəsi, onun idarəyyəti idi və buna baxmayaraq yaş sənzinə qarşı ciddi təpkilər başladı, ciddi etirazlar başladı. Söhbət, deməli, aprel-may aylarından gedir. Ancaq ona qədər, əlbəttə Azərbaycanda, xalq hərəkatında işlək eləyən kifayət qədər insanlar vardı ki, onlar Ayaz Mütəllibovun istifasından sonra Heydər Əliyevi Bakıya gəlməsini istəyirdilər, arzulayırdılar. Onların da biri biz idik.
biz Anavatan Partiyası'nın 1992 yılın Mart ayının 9'unda Azerbaycan Halk Cephesi'nin genelcahında Demokratik Kuvvetler Birliği'nin yığıncağında beyanatla çıkış ettik. Bir daha tekrar 1992 yılın Mart'ın 9'unda Aziz Mütalıboğlu'nun istifasından 3 gün sonra. Aha. Biz Hedeyev'in Bakı'ya devlet olunarak yaranmış olan situasyada onun tecrübesinden, onun büyük imkanlarından, geniş imkanlarından istifade olunarak bu halkı bu felaketten çıkmak teşebbüsüyle çıkış ederken Azerbaycan Halk Cephesi'nin fealları tarafından biz ciddi tezliklere maruz kaldık. Orada çok hoşa gelmez situasyon yarandı. Hemen beyanatlı seslendirirken ben bir daha böyle bir fikir ifade ettim ki yegane çıkış yolu Hedeyev'in Bakı'ya devlet olunması da o gelmelidir. Ve biz harekette iştirak eden insanlar da onun etrafında birleşmeliyiz. Ondan öğrenmeliyiz. Onun rehberliği altında ülkemizi bu ağır durumdan çıkartmalıyız. Yani ülke doğrudan da ağır durumdaydı, derin böhrandaydı. Ermeni tecavüze geniş migel sarırdı. Lakin tabii ki bana herhangi bir imkan verilmedi bu sözümün reallaşması için. Onlar hazırlaşırdılar ki artık hakimiyeti ele geçsinler ve hakimiyeti ele geçirdiler. Çünkü hakimiyet erisliği var idi. Ve Hedeyev'in hemen zaman kesiminde hakimiyete davet edilmemesi Azerbaycan'a çok baha başa geldi. Birçok ağır etkilerle yüzleştik ve hakikaten orada değildiği kimi Hedeyev artık Naxçıvan'dan çıkıp hadiselerin gelişi, proses, situasyon onu Bakı'ya doğru getirmektedir. Gelecek ve indi bu zalda oturanlar diye onlara müracaat ettim ki harada gizlendikleri belli olmayacak. Doğrudan da bir yıl sonra hadiseyle getirdi ki Hedeyev'i Azerbaycan Halk Cephesi'nin lideri, o zaman Azerbaycan Prezidenti olan Abdülfettah Elçi Bey, halkın hakikaten ciddi ve tekli talebiyle onu hakimiyete, Bakı'ya davet etti. Ve o prosesler içinde yine de tekrar edelim, biz var idik. Artık 93. yılda Süret Hüseyinov'un kıyamından sonra yaranmış olan vaziyette cehbet 92. yılda kimi menem menem diyebilmirdi. Artık onların özleri de oldukça sıkılmaz ve zelil vaziyete düşmüşler. Ve doğrudan da yegane ülkenin hilasını halkın talebine uygun olarak Hedeyev'de görüp derç edip lakin itiraf etmelerine bakmayarak Hedeyev Bakı'ya geldi. Bildiğiniz gibi İyun ayının 15'i 1993 yılda ve o Ali Sovyet'in sedri seçildi ve böylelikle ülkemiz, halkımız rahat nefes almak imkanı kazandı. Ümit yeniden dirseldi ve Azerbaycan devletinin Hedeyev'in siyasi hakimiyete yani Ali Sovyet'in sedri gelmesi Azerbaycan'ın siyasi hayatında yeni mərhələni, yeni dövrün başlanğıcını koydu. Ama Fəzə Əmməm, Heydər Əliyev Ali Sovyetin sədir seçilməsindən sonra da AXC müsavat kütlüyünün xəyanətləri davam edirdi. Milli xəyanətlər səviyyəsində deyək və şübhəsiz ki, məhz həmin dövrdə torpaqların itirilməsi prosesi 92-ci ildən bəri başlanmışdı və siyasi oyunlar gedirdi. Yəni, itirilən hər bir Azərbaycan şəhəri üzərində siyasi oyunlar gedirdi. Xocavada, Şuşada, Laçında məsələn, İsa Qəmbər Ali Sovyetin sədri seçilən ərəfədə artıq Laçın işğal olundu. Yəni, daxili mübarizə, daxili xaos, anarxiya torpaqların itirilməsində nəticələnirdi və bu hakimiyyət də məhz bu faktordan, işğal faktorundan öz xeyrinə istifadə etməyə çalışırdı. Və siz o proseslərdə olmuşsunuz, Fəzə Əmməm. Hansı addımları atırdılar ki, hətta yeni seçilmiş Heydər Əliyevə, yəni onun rəhbərliyi ilə artıq nizamlanacaq bu məsələlərə yenə də bir zərbə vursunlar? Vəziyyətin ağırlığı ondaydı ki, Heydər Əliyev, o öndərimiz Ali Sovyetin sədri seçildikdən bir neçə gün sonra Əlfəz Elçi bəy çox müəmmalı şəkildə Bakını tərk etdi və Kələkə getdi. Ondan sonra o müxtəlif yollarla Bakıya dəvət olunsa da şəxsən o proseslərdə mən də var idim. Hedəriyev onu istəyirdi gəlsin, əslində çox tələb edirdi ki, qaçsın. Komandanı
rəhmətli Fərəməz Maksudovun rəhbərliyi altında göndərdi Kələkiyə ki, onu dəvət etdi ki, gəlsin Bakıya. O gəlmədi. Gəlməyəndə belə söylədi ki, mən Kələkidən ölkəni idarə edə biləcəm. Bu çox anormal bir durum idi. Əlbəttə bu mümkün də deyildi. Nəzər alsaq ki, ölkə çox ağır durumdaydı. Erməni təcavüzə geniş miqyas salmaqdaydı. Və nəticə itibarilə Heydəliyev məcbur oldu onun səlahiyyətlərinin müəyyən hissəsini Ali Sovetin sədri kimi icra eləsin. Bunun üçün hüquqi prosedurlardan keçirildi və həmin məsələ deməli Milli Məclis tərəfindən təsbit edildi. Daha sonra bununla da kifayətlənməyən Azərbaycan Xalq Cəbhəsi və onun komandası, təbii ki, bura Azərbaycan Xalq Cəbhəsi müsabət üstlüyünü ələb etmək lazımdır, tamamilə vəzifələrini dondurdular. Yəni, Əlfəz Elçi bəyin kərəki getməsi ilə Əlfəz Elçi bəyin komandasından daxil olan bütün nazirlər, bütün komitə sədrləri, bütün səlahiyyətli şəxslər, hətta prezident aparına qədər hamı vəzifələrini dondurdular. Yəni, faktiki olaraq ölkə onsuz da idarə olunmaz bir vəziyyətdə idi, anarxiya hökm sürürdü. İndi isə tamamilə bir boşluq, hakimiyyət boşluğu yarandı. Vəziyyətin belə anormallığını görən ulu öndərimiz, təbii ki, o bu səviyyə qalmaqla vəzifənin yüksək pilləsinə gəlirdi deyək düşünməli deyildik. O əksinə daha böyük yükü öz çiyinlərinə, daha böyük məsuliyyəti öz üzərinə götürərək olduqca ağır bir missiyanı yerinə yetirmək üçün Bakıya gələrək Ali Sovetin sədri seçilmişdi. Bu vəziyyətin ağırlığını görən, təbii ki, ölkəni bu vəziyyətdən çıxaran, milli müstəqilliyimizi qoruyub saxlamaq, erməni təcavüzün qarşısını almaq üçün bu boşluqlardan qaldırmalı idi. Əlfəz Elçi bəy də gəlmir. Və məcbur olundu ki, yenə də Ali Sovetin, Milli Məclisin xüsusi qərarı ilə deməli, Əlfəz Elçi bəyə etimad məsələsi qoyuldu. Bu etimad məsələsində xalqımızın mütləq əksəriyyəti Əlfəz Elçi bəyə etimadsızlıq göstərdi və bundan sonra növbəti prezident seçkiləri başladı. Bu ərəfədə Azərbaycan Xalq Cəbhəsinin bütün komandası mümkün olan hər cür avanturlara getdilər. Bütün avanturlara getdilər. Heydəliyevə qarşı geniş şəkildə cəhbə açıldı. Halbuki Heydəliyev tək, komanda yox, hökumət yox, Heydəliyev həmi Ali Sovetin sədri kimi, həmi prezident kimi, həmi başnadır kimi, həmi müdafiə nadir kimi, həmi bütün nazirlərin sanki funksiyalarını, səlahiyyətlərini öz çinlərində daşıyaraq tək başına bu ölkəni fəlakətdən çıxarmaq uğrunda sözün həqiqi mənasında çox böyük fədakarlıqla mübarizəyə girişdi. İndi dediyimiz belə təəssürat yara bilər ki, bu çox asan bir məsələ idi. Olduqca çətin, olduqca ağır bir zamanda bu misiyanı daşımağın özü doğrudan da böyük bacarıq, yüksək qabiliyyət, dahiyyana keyfiyyətləri özündə əks etdirən liderə məxsus ola bilərdi. Amma burada Heydəliyev etdi. Bəli, amma bu iş, buyurun. O zaman ermənilərin artıq təcavüzü geniş miqyas almış. Aha, əslində, bəli, onu deyəcəkdim. Əslində, Azərbaycan Xalq Cəbhəsi müsabət cütlüyü hakimiyyətə gələnə qədər ermənilər çox üstün bir mövqəyə çıxdılar. Onlar 92-ci ilin mayın 8-də Şuşanı işğal etdilər. Ondan bir neçə gün sonra Laçını işğal etdilər və beləliklə Ermənistanla Qarabağ arasında, o zamanki Dağlıq Qarabağ arasında bir yol açıldı. Ermənilərin həm silahlı qüvvələri, həm də silah sursatları çox asanlıqla Laçın vasitəsilə Şuşadan geçərək Qarabağ istiqamətində Qarabağda və Şərqəzəngüzdə geniş şəkildə ermənilər tərəfindən işğala şərait yaradıldı. Daha sonra 93-cü ildə Kəlbəcər, aprel ayında Kəlbəcər işğal edildi. Faktiki olaraq Azərbaycanın Ermənistanda sərhəd boyunda iki ciddi xarakter daşıyan yüksəkliklər və strateji əhəmiyyət kəsb eləyən rayonlar Kəlbəcər, Laçın və Kəlbəcər şurada daxil olmaqla ermənilərin əlinə keçdi. Artıq düzənli idi. Ondan sonra işğal üçün, ermənilər üçün ermənilərə geniş imkanlar
bu Suat Şecer adırdı. Bu kifayet değildi. Aynı zamanda 93. yılın iyundan başlayarak CHP'de ne kadar Azerbaycan Halk CHP'sinden müsabata Sovyet 93. yılından gelir. Sadik insanlar vardı. Onların hamısı CHP'den çıktılar. Birbaşa. Silahla beraber geri kayıttılar. Evlerinde, başka yerlerde, nice yerler gizlemeye başladılar. Başka yerlere daldalanmaya başladılar. Yani fatih olarak ki onlar ordu kaçıptı. Koyup kaçıptı. Bəli, fatih olarak Ermenilerin kabağında ordu yokuydu. Ona göre Ermeniler 93. yılın iyun ayından oktyabra kadar demolar ki bütün rayonları işgal ettiler. Hem Qarabağı ve onun etrafında olan hem de Şərqə Zəngəzur. Bu oktyabr ayının axırında hala Heydər Əliyev prezident küç deməli prezident səlahiyyətlərini icra eləmir. And içmə mərasimi keçirilməyib. Belə bir situasiyada hökumət yox, nazirlər yox, eyni zamanda döyüşən ordu yox və cəbhə tamamilə boşdur. Ermənilər bundan istifadə edərək deməli Qarabağ və Şərqi Qafqazı tamamilə işğaldır. İndi sosial şəbəkələrdə ayrı-ayrı yerlərdə Cəmil Həsənli, Əli Kərimli kimi avanturistlər vaxtilə Azərbaycan xalqına böyük zərbələr vurmuş, onu fəlakətlər içərisində salan, indi Cəmil o zaman müşavir idi səviyyət dönəmsə, Əli Kərimli kimi və onun kimi şəxslər indi Heydər Əliyev ittiham edirlər, Heydər Əliyev dövründə Azərbaycan torpaqları ermənilər tərəfindən işğal olundu. Sizin dövrünüzdə, həmin dövrdə Laçının işğalında, Şuşanın işğalında mən xatırlayıram Milli Məclisin qarşısında hakimiyyət uğrunda mübarizə gedirdi. Mikrofonun birini mikrofon bir tərəfindən Əlfəz Yesibəyin tərəfdarları çəkirdi, o bir tərəfindən Rəhim Qaziyev. Bunların hər ikisi prezident uğrunda döyüşürdülər, vuruşurdular. Digər bir tərəfdən deməli artıq 93-cü ilin aprelində Kəlbəcərin işğalı isə Azərbaycan torpaqlarının işğalı üçün ermənilərə çox geniş imkanlar açdı. Strateji bir yer götürürlər. Geniş imkanlar açdı. Onlar eyni zamanda Basar Keçər istiqamətindən, Kəlbəcər istiqamətindən, bu tərəfdə Laçın istiqamətindən, yüksəklərdən Azərbaycanın düzənliklərinə çox asanlıqla hücum edərək həmin torpaqları işğal etdilər. Onların dövründə, bu torpaqları onların dövründə işğal etdi. Heydər Əliyev, prezident and içmə mərasimindən sonra Azərbaycan xalqına müraciət etdi. Bəli, çox tarixi bir müraciət idi. Və bu müraciətdən sonra minlərlə insan Heydər Əliyevin müraciətinə səs verərək, deməli, orduya qoşuldular, orduya gəldilər və böyük bir səfərbərlikdən sonra, ciddi döyüşlərdən sonra yaddan çıxarmayaq ki, hər zaman həmin dövrdə Azərbaycanın yetərincə silah sursatı da yox idi, hərbi texnikası yox idi, döyüşən ordusu yox idi belə bir ağır durumda. Buna baxmayaraq, Azərbaycan vətənpərvərlərinin, Heydər Əliyevin çağırışına qoşularaq, ona inama sökənərək döyüşə atıldılar və 1994-cü ildə ilk dəfə olaraq Füzuli istiqamətində, Horadit istiqamətində ermənilərə çox ağır və sarsıcı zərbələr vurdular. Belə bir dövrdə artıq Rusiyadan atəşkəs təklifi gəldi. Təbii ki, bu hücumu davam etdirmə imkanı yox idi, çünki bizim potensialımız ona imkan vermirdi. Ona görə atəşkəs də bizə təbii ki, sərf edirdi. Ulun dərmiz, çox müdürlük göstərilir. Atəşkəsə nail oldu və Azərbaycanın fasilə elan edərək ermənilərə qarşı döyüşlərdə dövlət quruzuna başlayıb, dövləti quraraq, güclənərək, ordunu yaradaraq, böyük hərbi potensiyələ malik olaraq təcavüzün aradan qaldırılması düşüncəsi ilə öz fəaliyyətinə başladı və nəticə də bəllidir. Qazan müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə və həmin dövrün iştirakçısı və şahidi olaraq təfərrüatı ilə, dəqiqliklə bir daha tamaşaçılarımıza şərh etdiyinizə görə minnətdarıq. Sağ olun. Studiyamızın qonağı millət vəkili Fəzail Ağamalı idi. Biz Fəzail Ağamalı ilə 92-93-cü illərdə baş vermiş hadisələri və bu dövrdə simvolik müstəqillikdən həqiqi müstəqilliyə gedən yolu Heydər Əliyevin məhz xaos və anarxiya əngənəsində çırpınan bir ölkəni
inkişaf, tərəqqi ölkəsində çevrim, necə çevrilməsindən, yəni onun ilk illərindən, başlanğıc mərhələsindən danışdıq. Salamat qalın.